Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Hər bir əzizləri salamlayır və bu əzalı günlərdə ibadət və itaətlərində onlara müvəffəqiyyətlər arzu edirik. Bildiyimiz kimi, ötən bəhslərdə İmam Hüseyn əleyhissalamın aşurası haqqında, İmam Hüseyn əleyhissalamın məhərrəmi haqqında, İmam Hüseyn əleyhissalamın məktəbi haqqında bəzi şübhələr barəsində danışdıq və onlara cavab verdik. Bugünkü şübhə də bundan ibarətdir. Deyirlər ki, siz şiələr deyirsiniz ki, əhl-i beyt, imamlar qeyb elminə malikdirlər, peyğəmbər kimi elmə sahiblər, Allah tərəfindən onlara bir elm əta olunub ki, bəzi həqiqətləri qabaqcadan bilirlər, dərk eləyirlər. Əgər bu belədirsə, sizin iddiyanız doğrudursa, İmam Hüseyn əleyhissalam da gərək qeyb elmini bilmiş olsun. Əgər İmam Hüseyn əleyhissalam qeyb elmini bilirdisə, Kərbalada onun başına gələcək hadisələrdən də xəbərdar idi. Necə ki, biz özümüz də iddia edirik onu. Əgər xəbərdar idisə, niyə Kərbalaya getdi? Əgər xəbərdar idisə, niyə ailəsini həmin o müsibətlərə tərəf sürüklədi? Əgər deyirsinizsə, qeyb elmi var, bəs bu cür nədir? Əgər xeyr, qeyb elmi yoxdursa, razılaşır. Qeyb elmi varsa, onda İmam Hüseyn əleyhissalam özünü və ailəsini intihara tərəf aparır. Belə bir şübhədir ki, iki başlıdır. Niyə İmam Hüseyn əleyhissalam getdi? Birinci buna cavab verməli, ailəsini niyə apardı, ona cavab verməli, sonra İmam Hüseyn əleyhissalamın bu gedişinin intihar olmamasına dəlil gətirməli. Baxın, İmam Hüseyn əleyhissalamın o aşura səhnəsinə tərəf yollanmağında, o Kərbəlaya tərəf yollanmağında o xətərlər qabaqcadan düşünülmüş bir xətərlər idi. Nəinki imam tərəfindən, bütün insanlar tərəfindən, adi bir insanlar da bu səfərin xətərinin, bu səfərin təhlükəsinin nə qədər çox olmasını bilirdilər. İmam Hüseyn əleyhissalamı səfərə çıxmamışdan qabaq gəlib ziyarət edən hər bir kəs İmam Hüseyn əleyhissalamı bu səfərdən daşındırmağa çalışırdı. Deyirdi İmam Hüseyn əleyhissalama, gəl başqa bir işlər gör, neynə, amma bu səfərə getmə. Niyə? Çünki canın təhlükədədir. Amma İmam Hüseyn əleyhissalam bunlara elə bir cavab verirdi ki, ikinci bir sözü deyə bilməsinlər. Birə də gəlib İmam Hüseyn əleyhissalama deyəndə, ağa, sən bu səfərdən imtina elə, deyir ki, mən yuxuda Həzrəti Peyğəmbəri gördüm, cəddimi gördüm. Dedi ki, İnnəllaha şaə ən yarakə qatilən. Allah təbarək və teala istəyir ki, sən Hüseyni şəhid görsün. Mən ona görə Kərbəlaya tərəf gedirəm. Dedilər, yaxşı, sən özünü şəhid görmək istəyir, Allah buna deyəcək sözümüz yoxdur. Ailəvi aparma. İmam Hüseyn əleyhissalam dedi, sonra Peyğəmbər belə buyurdu, İnnəllaha şaə ən yarahunna sabaya. Allah istəyir ki, onları da əsir görsün. Allah istəyir onları da ayağı qabarrı görsün. Allah istəyir onları da bu zülmün içində görsün ki, zahiri tərəfdə biz baxırıq. Onda gördülər ki, İmam Hüseyn əleyhissalam beləncəsinə bir cavab verir. Dedilər ki, daha Peyğəmbərin müqabilində, Allahın müqabilində bizim heç bir sözümüz yoxdur. Bu, İmam Hüseyn əleyhissalamın işlətdiyi ifadədə iki nöqtəyə diqqət edir. Birinci bundan ibarətdir ki, əradə, Allah istəyir. Allah təbarək və təalanın istəyi iki cürədir. Qur'an-ı Kerimə də diqqət edəndə bunun şahidi olmuş oluruq. Birinciyə deyirlər ki, iradəyi təkvini. Yəni, Allah təkvinlə istəyir. Yəni, nə? Quran ayəsi var ki, وَاِنْ اَرَادَ شَيْءًا اَنْ يَقُلَّ لَهُ كُنْ فَيَكُنْ Allah bir şey istəsə, deyər ona, ol, olar. Bu olar Allahın iradəyi təkvinisi. Heç bir zaman bundan çəkinmək mümkün deyil. O ki, biz deyirik ki, qəza bu qədər həmin o Allahın iradəyi təkvinisidir. Ya Təthir ayəsində deyirik ki, Allah əhl-i beytdən bütün çirkinlikləri paçladı, bütün çirkinlikləri onlardan uzaqlaşdırdı. Bu iradəyi təkvini iləndir. Yəni onlar qətən və qətən paçdılar. Bu olur iradəyi təkvini. Bir də var iradəyi təşriyi. İradəyi təşriyi nədir? Allah istəyir ki, insanı bəzi əməllərə təşviq elətdirir, bəzi əməllərdən çəkindirir. Bunun müqabilində insanı istəyir kamil görsün. Məsələn, Həzrəti Adəmə deyir ki, ey Adəm, bu ağaca yaxınlaşma. Yaxınlaşma Allahın o iradəyi təkvinisi deyildi. Əgər istəsidir iradəyi təkvinini, Adəm yaxınlaşa bilməzdi. Amma demək istəyir ki, Adəm yaxınlaşma. Yaxınlaşsan nə olur? Fətəkunə minə zalimin. Əgər yaxınlaşsan ona zalimlərdən olacaqsan. Yəni o kamilliyi ki, səndə var idi, ondan aşağı düşəcəksən. Nəinki inkişaf eləyəsən. Buna deyirlər iradəyi təşrii. Və yaxud da ki, zəkat ayəsində baxırıq ki, zəkat haqqında deyir ki, yuridu ən yutəhərəkum. Sizi istəyir Allah paçlandırsın zəkat vermək vasitəsilə. Bu paçlandırmaq
təşri cəhətindəndir. Bu təkvinlə təşriyin bir fərqi var ki, təşriydə insan bu əməlləri etməkdə ixtiyar sahibidir. Yəni buradakı Allah təbarak və təala deyir, yəni peyğəmbərin vasitəsilə yuxuda İmam Hüseyn əleyhissəlama Allah istəyir səni və əhli beyti və bu cür nə görsən, bu iradəyi təşriyidir. Yəni təkvini deyil ki, İmam Hüseyn əleyhissəlam bundan çəkinə bilməzdi. Çəkinə bilərdi. Amma Allahın istəyindən istəyir daha da kamala tərəf keçsin. Bu birinci nöqtə. İkinci nöqtə də bundan ibarətdir ki, görürsən ki, onlar deyəndə ki, İmam Hüseyn əleyhissəlama bu cür nə bir xətər var, bu cür nə bir təhlükə var. İmam Hüseyn əleyhissəlam cavabında deyir ki, Allah belə görmək istəyir, ona görə mən bunu icra eləyirəm. Bəs məlumdur ki, İmam Hüseyn əleyhissəlamın ona elmi var idi. Amma əsl nöqtə buradadır. Bütün bunlarla yanaşı İmam Hüseyn əleyhissəlam niyə getdi? Sırf yuxuya əsaslandı, xeyr. Sırf yuxuya əsaslanmır. Yuxudan sonra bir nəticə əldə eləyə bilər ki, o nəticəyə əsasın. Amma sırf yuxu deyil ki, İmam Hüseyn əleyhissəlamı Kərbəlaya tərəf aparmış olsun. Baxın, İmam Hüseyn əleyhissəlamın işlətdiyi ifadələrdə baxırsan ki, deyir, Uridu ən əmura bil məruf və ənha ənil münkar. İstəyirəm ki, bu çıxmağımla, bu qiyamımla, istəyirəm insanları yaxşıya dəvət eləyəm, pislikdən çəkindirəm. Amma digər tərəfdən də ailəsini özü ilə aparır. Bir dənə misal vurmaq istəyirəm ki, insanların zehni bura cəm olsun və ifadəmi işlədim. Bəzən görürsən ki, bir insan intihar eləmək istəyir, hər hansı bir şeyə etiraz eləyir, hər hansı bir hadisəyə etiraz eləməyə çalışır. Ya qabaqcadan bir video çəkir, ya da ki, bir dənə məktubdan zaddan bir şey yazır ki, bu intiharından sonra bu həqiqət insanlara yayılsın. Həqiqəti bilsinlər ki, bu nəyə görə intihar eləyib. Baxın, İmam Hüseyn əleyhissalam istəyir insanları yaxşılığa dəvət eləsin və pisliyə çəkindirsin. Digər tərəfdən də bilir ki, şəhid olacaq. Bəs bu Kərbəla səhnəsindəki o vəhşilər ki, var ki, insan cildində imamı şəhid eləyəcəklər, bu bilir şəhid eləyəcək, amma insanları yaxşılığa dəvət eləmək istəyir. Axı, bu nəticəsi yoxdursa, niyə görə ora getmək istəyir? Bəs burada ailəsini aparmağının fəlsəfəsi meydana gəlir. İmam Hüseyn əleyhissalam ki, ailəsini apardı, sanki bununla əmr bi məruf insanları yaxşılığa dəvət eləmək, pislikdən çəkindirmək üçün bir qrupa yaratmışdı. Sanki insanları qrupa şəklində yaxşılığa dəvət eləyirdi. Biz bəzən elə düşünürük ki, İmam Hüseyn əleyhissalamın qiyamı Aşurada tamamlandı. Xeyr, Aşura başlanğıcı idi. Aşura ilə başladılar. Bütün Əhl-i Beyt, başda xanım Zeynəb, belə bir ifadə var ki, Kərbəla dər Kərbəla mimand, əgər Zeynəb nəbud, əgər xanım Zeynəb olmasaydı, Kərbəla ilə Kərbəlada da suqut eləyərdi. Kərbəlada da suqut eləyərdi. İlə orada da qalardı. Amma xanım Zeynəb yaşatdı onu. Xanım Zeynəb, salamullah əleyhanı İbn-i Ziyadın məclisinə daxil eləyirlər. O cürünə işgəncədən sonra, o cürünə qəmqüssədən sonra bir qadın tez çökər bu qəmqüssədən. Bu xanım Zeynəb girir İbn-i Ziyadın məclisinə, salam vermir. Salam verməməyindən İbn-i Ziyad başa düşür ki, bu müqavimət eləyir. Sanki İmam Hüseyn əleyhissalam xanım Zeynəbin bir dənə simasında, cildində gəlib, deyir ki, heyhat minnə zillət, zillət bizdən uzaqdır. Bunu hiss eləyir İbn-i Ziyad. Deyir, mən hadihil mütəqəbbirə, kimdir bu təkəbbürlü qadın? Heç kim demir, danışmır. İkinci dəfə soruşur. Mən hadihil mütəkəbbirə. Kim bu təkəbbürlü qadın? Yenə cavab vermirlər. Üçüncü də axırda bir xanım cavab verir. Deyir ki, hadihil Zeynəb bint Əli ibn Əbi Talib əleyhissalam. Bu xanım Zeynəbdir, Həzrəti Əli əleyhissalamın qızı, İmam Hüseynin bacısı, Əbəlfəzin bacısı. İbn-i Ziyad görür ki, bu cür nə bu müqavimət eləyir, istəyir ki, sözlərlə buna təsir etməyə çalışsın. İbn-i Ziyad deyir, Əlhamdülilləhilləzi fəzəhəkum. Həmd olsun Allaha ki, Allah sizi rüsva elədi. Və qatələkum, sizi öldürdü. Və əqzəbə uhdusətəkum. Və o ki, sizin haqqınızda şaələr yayılmışdı ki, siz belə bir şana şərəfə maliksiz, siz belə bir cəlalə maliksiz, Allah bunların yanal olmasını insanlara üzə çıxartdı. Bunu xanım Zeynəbə deyirlər, dağlı bir qadına deyirlər. Xanım Zeynəb cavabında buyurur, Əlhamdülilləhilləzi əkramənə binəbiyyəhi Muhammed sallallahu aleyhi və aleyhi və səlləm. Həmd olsun Allaha ki, Allah Peyğəmbəri bizdən qərar verməklə, bizə göndərməklə, bizim özümüzdən olmaq, yəni Peyğəmbərin nəslindən olmağımızla bizə kəramət ətə elədi, kərəm verdi. Və təhərənə minə rəçə tətxirən.
və bizləri bütün çirkinliklərdən paç qərar verdi. Biz paç ailəyik. İnnəmə yəftəzihul fasiq. Rüsvay fasiq olan insanlar, günah əhli olan insanlar, eyş işrət əhli olan insanlar rüsvay olarlar. Və yəqzibul facir. Allah facirlərin, fucur əhlinin, zülüm əhlinin rüsvay eləyər, onları məhv eləyər, onların yalanını üzə çıxardar. Və huvə qeyruna vəlhamdülillah. Həmd olsun Allaha ki, o bizdən qeyrisidir. Yəni, sənsən və sənin tayfonda olanlardır və sənin davamçılarındır. Xanım Zeynəb bu ifadələrlə bunu bildirir. İbn Ziyad görür ki, təsir eləyə bilmir bu sözlərlə. Sonra deyir, Keyfə rəəyti sənə Allah bih əxik və əhlə beytik. O ki, Allah sənin qardaşının başına gətirdi və əhli beytinin başına gətirdi, onları necə görürsən? Baxın, xanım Zeynəb nə deyir burada? Deyir, Mə rəəytu illə cəmilə. Mən bu Kərbalada, bu Aşurada, bu şəhadətdə gözəllikdən başqa bir şey görmədim. Niyə görə? Çünki hədəfləri vardı, insanları yaxşılığa dəvət və pislikdən çəkindirmək. Bilirdi ki, İmam Hüseyn ə.səlamın qanı vasitəsi ilə bu həqiqəti əldə eləyə biləcəklər. Odur ki, xanım Zeynəb dedi, mən onlarda, həmin o Kərbalada gözəllikdən başqa bir şey görmədim. İmam Səccad ə.səlamın xütbəsi, İmam Hüseyn ə.səlamın qızının danışmağı, xanım Zeynəbin Yezidin sarayında danışmağı, bunların hamısı əmr bir məruf idi, yaxşılığa dəvət və pislikdən çəkindirmək idi. Çünki insanlar o qədər qəflətdə idilər, əhl-i beyti tanımırdılar. Əhl-i beyti tanıtdı İmam Hüseyn ə.səlamın qanı. Bu, İmam Hüseyn ə.səlamın getmək səbəbi. Bəs İmam Hüseyn ə.səlam əgər bilirdisə orada belə olacaq, getməyi təhlükə deyilmi? Quran ayəsi demir ki, وَلَا تُلْقُوا بِأَيْدِيكُمْ اِلَى التَّهْلُكَ Öz əllər üzünü, özünüzü təhlükəyə atmayın. İmam Hüseyn ə.səlam getməklə bilirdi ki, orada təhlükə var, məgər o təhlükə deyil. İnsan bəzən düşünür ki, mən ora getsəm, orada təhlükə var. Mənim ora getməyim, özümü-özümün təhlükəyə atmağımdır. Özümü-özümün xətərə atmağımdır. İnsana məntiq deyir, əqil deyir, zahiri baxımdan baxanda. Bəs İmam Hüseyn ə.səlam intihar elədi. Baxın, istəyirəm intiharın meyyarlarını deyəm, bütün həyatımızda, həyatımızın müxtəlif səhnələrində bunu tətbiq eləyək. İntihar eləyən bir insan hər şeydən birinci həyatından bezmiş olan bir insan olur. Həyatından bezir, hər bir şeydən, evladdan bezir, ailədən bezir, pulsuzluqdan bezir, yeri gəndə pulluluqdan bezir, evdən bezir, maşından bezir, hər şeydən bezir. Bezir və intihar istiqamətində gedir. İkinci meyyarı odur ki, intihar eləyən şəxsin hədəfi olmur. Hədəfsiz olur. İnsanın hədəfi varsa, heç bir zaman özünü intihara aparmaz, heç bir zaman özünü öldürməz, əgər bu həyatda özünə bir hədəf götürübsə. Bu iki. Üçüncü də tutunacaq müqəddəs bir şey tanımır. Bəzən bir zamanlar tanıyırdı ya, amma yəqinlə bilmir ki, müqəddəs ona yapışsam, o mənə nizat verəcək, bu çətinliklərdən amanda qərar verəcək. Bu üç dənə meyyarı var ki, insan bunların əsasında gedib intihar edir, özünü öldürməyə çalışır. Baxaq İmam Hüseyn ə.səlamı. İmam Hüseyn ə.səlam məgər həyatdan bezmişdi, bezməmişdi. Onların yaşamaqları hər bir nəfəsi Allah üçün idi. Və Allah üçün olan yaşayışdan insan bezməz ki. Hədəfi var idi. Bəli, dedi, uridu ən əmura bil məruf və ənhə anil münkər. İstəyirəm insanları yaxşılığa dəvət eləyəm və pislikdən çəkindirəm. Bu ikinci, üçüncü müqəddəs yapışacağı bir şey yox idi. İmam Hüseyn ə.səlam son anında belə bu qədər müsibətlərdən sonra görürlər ki, başını qoyub, üzünü qoyub istiqumların üstünə nəsə pıçıldayır. Yaxınlaşır, qulaqlarını yaxınlaşdırırlar ki, yəni İmam Hüseyn ə.səlam nə deyir? Deyir, İlahi rıdan bi qadaik və təslimən li əmrik. Allah sənin, mənim başıma gətirdiklər və razıyam, sənə təsliməm. Bu insanın məgər tutunacağı müqəddəsi yox idi, son anında belə tutunacağı var idi. Bəs İmam Hüseyn ə.səlamın yolunun intihardan heç bir kəşfməsi yoxdur. Ayrı-ayrı bir şeylərdir. Bəs niyə getdi? Quran ayəsinə görə. Quran ayəsi nə deyir? وَقَاتِلُوهُمْ حَتَّى لَا تَكُونَ فِتْنَةٌ وَيَكُونَ الدِّينُ لِلَّهِ Onlarla vuruşun. Dinin, İslamın, Allahın əleyhinə olanlarla vuruşun. Ta ki, yer üzərində heç bir fitnə qalmasın və din Allah tabarak və taalaya aid olsun. Odur ki, İmam Hüseyn ə.səlam dedi, اِنَّمَا خَرَجْتُ لِتَلَبِ الْإِصْلَاحِ فِي اُمَّتِ جَدِّ Mən bu günləri qiyam eləyirəm ki, cəddim Peyğəmbərin dinini islah eləyəm ki, fəsada tərəf sürükləmişdilər. Onu həyata keçirdəm. Mən buna görə çıxmışam. Şəhid oldu. Bu yoldakı ilahi bir yoldu. Bu yolda şəhid oldu. Dünyasını dəyişdi.
Allah ona da ən böyük mükafatı verir. Ve la tahsabanna allazina qutilu fi sabilillah amwat. Bel ahyaun inda rabbihim yurzaqun. Allah yolunda dünyasını dəyişənləri ölə hesab etməyin. Onlar şəhiddirlər və Allah yanında ruzudan qidalanırlar. Bəs İmam Hüseyn əleyhissalamın özünün və ailəsinin birlikdə Kərbəla səhnəsində getməkdə birinci hədəf o idi ki, insanları yaxşılığa dəvət edib pislikdən çəkindirsin. İkinci də o idi ki, bütün insanları islah eləsin. Bəlkə özü ilə, bəlkə də qanı ilə. Allahın verə izzət cəlalını xatir, bu dediyimiz sözlər qəlbimizdə təsir bağışlayanlardan qərar versin inşallah. Və salamu aleykum və rəhmətullahi və bərəkat.